Sentyabr ayı 2017-ci ilə qədər 4 ildir mənim övladım bu məktəbdə oxuyur. Hər dəfə bu məktəbə 28 mart, müəllimlər bayramı, yeni il bayramı, hər bayramda biz Zeynəb müəlliməyə konvertin arasında 100 manat hər sinif olaraq pul aparıb vermişik. Xadiməçi pulu, maker pulu, A4 kağızı pulu, sırk pulu, teatr pulu, məcburi şəkildə. Məktəbin zalı 500 manata bizə arendaya verilib, Əlifə bayramı keçirilmək üçün. Plakatlar saymaqla bitməz. Tural müəllim gələndən bunların heç biri yoxdur. Biz haqsızlığa dözmürük, hamımız istəyirik ki, Tural müəllim məktəbdə qalsın və tələb edirik ki, Zeynəb Rızayevanı məktəbdən işdən azad edəsin. Tural müəllimin yanında 2 dəfə valideynlər olaraq girmişik biz. Tural müəllim başını qaldırıb valideynlərin üzünə də baxmır danışanda. Yəni biz Tural müəllimi əxlaqsızlıqda günahlandıra bilmərik. İclaslar olur ki, Tural müəllim bizə deyir, qadağa eləyir ki, süpürkəyə pul yığılmayacaq, xadimə pul yığılmayacaq. Tural müəllim bayıra çıxan kimi Zeynəb müəllimə o pul söhbətini deyir. Xadimədir də heç nə olmaz, yazılımız gəlir. 5-10 manat da versəz nə olacaq ki? Yəni bunu Tural müəllimin əksinə gedir. Bu Tural müəllim də bunları bu yaxınlarda aşkarlayıb ki, onun işini vəzifəsini aşağı salmışdı, amma maaşını kəsməmişdi. Buna da bu etiraz eləyir ki, mən burdan ayrıla bilmərəm, digər korpusda çünki yem yoxdur. O məktəbdən məktəbə uşağı köçürməyə müəllimlər pul alırlar, direktorlar. Amma mən oradan bura uşağı gətirdim, gəldim, o uşaqdan test imtihanı götürüb, yoxladı, baxdı, o uşağın təhsilini yoxlayıb, uşağı heç nəsiz götürdülər məktəbə. Amma bu adam da saf adamdır, təmiz adam, təmiz işləyənə bizdə yer yoxdur. Təsəvvür edin ki, 3000 nəfər uşaq oxuyursa, 3000-in hərəsindən də 1 manat mühafizəyə görə pul yığıldı. 2 dənə mühafizəyə görə o boyda pul yığıldı. İndi 4 dənə mühafizə var. Niyə pul yığılmır indi? Niyə yığılmır? Deməli, hamısı rüşvətxorluqdur da, yığılırdı. Süpürgə pulu istəyirdilər. O yeni direktor gələndən sonra yığılmır o pullar. O direktor bizə gələndən sonra bir dənə pul yığılma söhbəti hamısı yığışdırıldı. Yaxşı, deyir mənim bacım o məktəbdə işləməz, ora belədir. Onda belə çıxır ki, bütün valideynlər burada helə yolunu yuvarlı şey quşudur. Kiminsə dünən soruşur, adını soruşur, soruşur. Mənim adım da qədimdir, amma mənim adım da deyir, Quranda başqa şey var. Amma mən onu bilmirəm, bugünkü gündə onun mənası nədir? Soruşur, bu pisdir. Əgər kimsə adını, mənasını bilmirsə, kimsə onu öyrədirsə, soruşursa, bu pisdir, nə qədər pisdir? Hamı qoymasın uşaqlarını. Əgər bütün hökumət adamları, bütün dövlət, bütün nə bilim təhsil nazirliyi eşitsin. Bizim direktora əl dəysə, biz heç kim uşaq məktəbə gətirməyəcəyik. Valla, mən bu il qoymuşam da uşaqları bura məktəbə. İlk gələndə fond pulu yığdılar, bir çox pullar yığdılar. Üstündən bir 10 gün keçdi, dedilər direktor dəyişib, direktor dəyişən kimi gətirib pul hamzamızını qaytardılar. Dedim, bə nə məsələdir? Deyir ki, fond pulu belə bir şey yoxdur. Demə, əvvəldən bizdən artıqdan pul yığırmışlar da, belə çıxır. Mən sentyabrdan beynə 20 qəpik xərcim çıxmayıb. 2 dənə uşaq oxuduram belə. Bir çox direktorların qəbulunda olmuşam. Yeganə direktor ki, girmişəm içəri, direktor qalxıb ayağa gəlib görüşüb, deyib buyurun ki, hansı direktorun otağına girəsən, qalxıb ayağa adamı qarşılayar. O cürə mədəniyyətin sahibi, yəni o cürə mədəniyyətsizlik eləyib. Avtobus pulu yığılırdı 2 manatdan. Amma indi biz tədbir gəzintiyə getdik keçən həftə. Bir qəpiksiz getdik, gəldik, məktəb təşkil eləmişdi. Avtobusu, bəli. İndiyə kimi amma bileti də alırdıq, hələ üstündən əlavə avtobus pulu da alırdılar. Amma hara gedirdi bilmirdik. Bilirsiniz, biletin pulunu, biletin pulunu məcbur olaraq verməlidir. Bir uşağı istəyirsən apar, istəyirsən də aparma. Verməlidir. Mən özüm, bizim özümüz tədbirimiz ol, vaxt zalında eləmişik, 500 manat bizdən pul alıb. Kim alıb o pulu? Zeynəb müəllim. Deyir tə zalı pulundandır, pulunla veririk sizə. Bax, belə şeylər çox olur. Mən istəyirəm ki, Zeynəb müəllim çıxsın, Tural müəllim qalsın. Gerib sinifə direktora o söz qalmayıb ki, deməyə. Niyə bu cəmaat, bu millət hara baxır? Deyir ki, mən razı deyiləm bacımın, deyir, belə əxlaqsız yerdə təhsil işləməyini. Demək, bu qədər insanlar əxlaqsızdır, gəlib biz burada təhsil alırıq. Bizim uşaqlarımızın gələcəyi var axı. İstəmir bacısının qalmağını, aparsın, getsin. Tural müəllim çox gözəl müəllimdir, biz ondan razıyıq. Heç insanla danışanda Tural müəllim insan gözünə belə baxmaz, üzünə belə baxmaz, elə bir insandır. Hamı kamerada, Xəzər TV-də, hər bir saatdə çəkilib, onun danışığını da gördülər, onun davranışına da, o boyda söyüşün qabağında o heç bir söz qaytarmayıb onlara. Zeynəb xanımın deyədiyi tərəfdarları, müəllimləri, bəziləri qızışdıraraq burada yeni direktora qarşı, belə deyək də, biz torba tikirlər, xalq nə deyək, belə torba tikirlər və ona qarşı qeyri, nəlaik sözlərlə itham edirlər. Mən buna qarşıyam, belə bir şey mən işitməmişəm, görməmişəm. Direktora mən özüm şəxsən təklif eləmişəm ki, bəzi müəllimlərə ki,
Mən göndərim, bəzi şeylər təbaşı ilə göndərim, deyir və yeni direktorumuz bunlar hamısını özümüzə təmin edir, hər şey normaldır. Onun agresiv yanaşmasından, indi o nəyin tələbi üçün gəlmişdirsə, nə məqsədlə gəlmişdirsə də bəlli olmasa da biz valideynlərə, amma müəyyən indi şahidlərdən də əldə elədiyim məlumatlar, yəni mən Tural müəllimə çox sağ olun deyirəm ki, o bir pedaqoq kimi elə səbirlə yanaşır. Əsil ziyalı kimi. Yəni, həqiqətən bu xoş təsir bağışlanacaq bir şeydir. Heç bir müəllim ondan qeyri-etik bir hərəkət görməmişdir və bu yazılanları bir mənalı şəkildə biz deyirik ki, şərdir, böhtandır. Yəni, bu müəllim şərəfinə yaraşan bir hərəkət deyil. Və onu orada qeyd edən bir insan özünü təqzib eləyir. Çünki onu yazan insanın öz bacısı burada müəllimdir və uzun illərdir, artıq 10 ilə yaxındır. Əgər belə bir faktlar olsaydı, yəqin ki, o qarşısını əvvəlcədən alardı. Demək ki, bu danışıqdan da məhz bilinir ki, bu bütünlüklə şərdir. Müəllimə, Zeynəb müəllimi Tural müəllimdən çıxarır? Xeyr, Zeynəb müəllimən sadəcə olaraq yer dəyişkənliyi edibdir. Yəni, bəs bu... yer dəyişməsi olub, da işdən çıxmıyor. Bəs problem niyə yaranır? Yəni, burada işdən çıxmayıbsa, niyə problem yaranır? Problemi Zeynəb müəllimənin özündən soruşasıdır. Çünki burada eyni maaşdır, eyni vəzifədir. Yəni, heç bir qeyri-adi bir qanunları yoxdur. Sadəcə olaraq Zeynəb müəllimənin özündən soruşasınız ki, onu nə narahat eləyir ki, bu vəzifə dəyişkənliyin olması, yer dəyişkənliyin daha doğrusu olması.